Hoş gördük hər birinizə Azad TV izləyiciləri. Bugün sizlərlə Ömər Ercan Məmmədov Vada TV-nin Facebook rəsmi hesabı üzərindən yayımlanan canlı efir buraxılışında birlikdəyik. Bugünkü mövzumuz meyvə ağaclarında biotexniki mübarizə tədbirləri ilə bağlı olacaq zərər vericilərə qarşı. Nəzərinizə çatdırım ki, biotexniki mübarizə tədbirləri ölkəmizdə çox istifadə olunmasa da dünya praktikasında geniş yayılmış bir üsuldur və həmçinin bugünkü mövzumuzda biz bildiyiniz kimi meyvə ağaclarında hal-hazırda yığım prosesi gedir və meyvələrin yığımdan sonra saxlanılma qaydalarına da bu məsələyə də toxunacağıq, sizə məlumat verəcəyik. Qonağımız isə Universitetimizin bitki mühafizəsi kafedrasının müdürü Turanə Məmmədovadır. Turanə müəllimə birazdan sizlərə mövzumuz ətrafında ətraflı məlumat verəcək. Siz də sizə maraqlı olan sualları birbaşa canlı yayın vasitəsilə bizə ünvanlaya bilərsiniz. Yaxud da canlı yayından sonra suallarınızı paylaşma şərhlər bölməsindən yazaraq cavab tapa bilərsiniz. Biz də sizin suallarınızı mütəxəssislərə ünvanlayacağıq. Birazdan isə Turanə müəllimə sizə biotexniki mübarizə tədbirləri və zərər vericilərə qarşı mübarizə üsullarından, həmçinin yığım qaydasından və yığımdan sonra saxlanma qaydasından məlumat verəcək. Salam, hörmətli Adav TV izləyiciləri. Sizinlə mən, Turanə Məmmədova. Bugünlərim, Elcan bəyin də qeyd etdiyi kimi, bitki zərər vericilərinə qarşı, yəni kənd təsərrüfatı bitkilərinin zərər vericilərinə qarşı aparılan biotexniki mübarizə tədbirləri haqqında geniş məlumat verməyə çalışacağım. Və siz də sizə maraqlı olan mövzularda, yəni bu mövzu olmasa da, digər mövzularda suallarınızı ünvanlaya bilərsiniz. Qeyd etmək istəyirəm ki, biotexniki mübarizə tədbiri son illərdə daha geniş yayılmış mübarizə tədbirlərindən birisidir. Çünki əslində həm inteqrir mübarizə tədbirlər çərçivəsində, həm də ekoloji cəhətdən təmiz məhsul almaq istəyən fermerlər daha çox bu üsula müraciət edirlər. Dünya praktikasında çox geniş yayılmış bir üsuldur. Ancaq buna baxmayaraq qeyd edim ki, ölkəmizdə çox fermerlər tərəfindən daha çox kimyəvi mübarizə tədbirlərinə üstünlük verilir. Ancaq qeyd edim ki, biotexniki mübarizə tədbirlərinin əslində həm bioloji mübarizə tədbiri kimi geniş yayılmağının əsas səbəblərindən biri odur ki, bildiyimiz kimi kimyəvi preparatlar ətraf mühitə olduqca çox zərər vururlar. Yəni bu həm torpağın çirklənməsi olsun, istər belə deyim, zərər verici həşəratlarla bərabər, orqanizmlərlə bərabər biz eyni zamanda xeyirli olan həşəratları da məhv edirik kimyəvi mübarizə ilə və bunun belə deyim nisbətən qarşısını almaqdan ötürü, çünki bildiyimiz kimi biomüxtəliflik təbiətdə pozulmağa başlayır və bununla da əlaqədar olaraq bu mübarizə tədbirləri hal-hazırda daha çox istifadə olunur və eyni zamanda yenə də qeyd etmək istəyirəm, orqanik məhsul yetişdiriciliyində çox geniş istifadə olunan bir metoddur, mübarizə tədbiridir və biotexniki mübarizə tədbirində əslində belə deyim, həşəratların biologiyasından, fiziologiyasından eyni zamanda davranışlarından istifadə edərək onlara qarşı həm təbii, həm də süni şəkildə almış maddələr vasitəsilə belə deyim, həm bizim məhsulumuzu onlara zərər vurmasının qarşısını alırıq. Eyni zamanda bizim olsun tarla və yaxud da ki, bağ sahəmiz olsun, oradakı bitkilərdən uzaqlaşdırmış oluruq. Və qeyd edim ki, burada əsas istifadə olunan deməli, maddələr feromonlar adlanır və feromonlar kimyəvi belə deyim, maddələrdir ki, onlar həşəratların bədənində ifraz olunur. Bunlar əslində müxtəlif növləri olur. Həm bir-birini belə deyim, tapmaq xarakteri olsun, cütləşmə, yəni xarakterli feromonlar və yaxud da ki, bir yerə toplanmaqla əlaqədar olan feromonlar və yaxud da ki, belə deyim, qarışqalarda, arılarda deməli, onlarda kraliça arının, yəni ana arının ətrafına digər deməli
belə deyim, həmin ailənin üzvlərini, yəni işçi arılar olsun və yaxud da erkək arılar olsun, bunu toplamaqdan ötürü, yəni istifadə olunan, bədəndən ifraz olunan xüsusi maddələrdirlər və bu maddələr belə deyim, kimyəvi yolla artıq belə deyim, kimya sənayesində alınmağa başlandı və alındıqdan sonra isə bir çox zərər vericilər, ən çox da qeyd edim ki, kəpənəklərin, yəni Leptoptera dəstəsinə daxil olan zərər vericilər üçün 150-dən çox belə deyim, onların feromonları əldə olunmuşdur və bu feromonlardan həm onların cütləşmə məqsədi ilə eyni zamanda bir yerə toplamaq və ondan sonra onları deməli sahədən uzaqlaşdırmaq. Yəni bu tipli feromonlardan istifadə olunur. Ancaq qeyd edim ki, feromonlardan daha doğrusu iki məqsədlə daha çox istifadə olunur. Bunların birincisi proqnoz əldə etmək məqsədi ilə. Yəni biz zərər vericinin belə deyim cütləşmə vaxtı olsun, yumurta qoyma vaxtı olsun, bunu deməli müəyyən etməkdən üçün feromonlardan istifadə edirik və yaxud da ki, ola bilər ki, deməli, birbaşa onların yanıltma məqsədi ilə bir yerə toplamaq və beləliklə də populyasiyalarını azaltmaq məqsədi ilə istifadə edirik feromonlardan. Ancaq qeyd edim ki, deməli, feromonlardan eyni zamanda müxtəlif həşərat dəstələrinə qarşı istifadə olunan müxtəlif rəng kombinasiyalarından istifadə etməklə eyni zamanda onlara feromonları da əlavə etməklə qarşısını almaq mümkündür zərər vericiliyinin. Ancaq qeyd edim ki, mən bildiyimiz kimi daha çox rəng yəni istiqamətli rəngə yönəlmiş mübarizə tədbiri fiziki mübarizə tədbiridir. Ancaq biz bu fiziki mübarizə tədbirinin daxilinə, yəni həmin bu rəng müxtəlifliyinin, çeşidliliyinin daxilinə eyni zamanda deməli zərər vericilərin onlara həssas olan feromonları da daxil etməklə bunu biotexniki mübarizə tədbiri kimi istifadə edirik. Və eyni zamanda qeyd edim ki, həmin rənglər, məsəl üçün deyə bilərəm ki, sarı rəng bilirik ki, həşəratlar müxtəlif rənglərə qarşı həssaslıq göstərirlər. Məsəl üçün, sarı rəngli tələlərə qarşı, yəni belə deyim, bu yapışqanlı bildiyimiz kimi bəzi belə deyim, istixana şəraitində olan, işləyən fermerlər bundan bəziləri istifadə edirlər və əslində çox effektivdir. Ancaq onu qeyd edim ki, artıq bir neçə illər bundan qabaq həmin bu sarı yapışqan tələlərinin o qədər də effektli olmadığını müşahidə etdilər və ona görə də bu məqsədlə də eyni zamanda onların tətbiqində feromonlardan da istifadə etmək qərarına gəldilər və əslində deməli mənənələr, ağ qanadlılar üçün eyni zamanda albalı milçəyi üçün bu üsul çox effektlidir, çünki onlar sarı rəngə qarşı həssasdır və eyni zamanda biz ora feromonu da yerləşdirməklə həm onların belə deyim, cütləşmə instiktinə təsir etmiş oluruq, eyni zamanda sarı rəngə yönəltməsi də onların belə deyim, populyasiyalarının, həmin sahədə olan populyasiyaların azalmasına deməli səbəb olur. Eyni zamanda qeyd edim ki, mavi rəngdən də tələlərdən də istifadə olunur və həmin bu mavi rəngli tələlər belə deyim, daha çox tripslərə qarşı istifadə olunur. Bildiyimiz kimi tripslər istər deməli meyvə ağaclarında olsun, istər tərəvəz bitkilərində olsun, çox böyük zərər vermə qabiliyyətinə malikdirlər. Bildiyimiz kimi tripslər soruca ağız aparatına malikdirlər və bitki şirəsindən qidalanmaqla qısa bir zamanda belə deyim, məhsulun 30-40%-nə qədərini məhv etmək qabiliyyətinə malikdirlər. Bildiyimiz kimi onların zədəsi nəticəsində yarpaqlar saralır, tökülür və beləliklə də həm məhsul itkisinə səbəb olur, həm də ki, belə deyim, qısa zamanda deməli, bütün qıraq ətraf sahələrə yayılmış olur. Və həmin bu mavi rəngli tələlər yapışqan tələlərdən də eyni zamanda tripslərin həssas olduğu xüsusi deməli, firmalar tərəfindən hazırlanmış olan feromon tələlərdə yerləşdirilir və belə deyim, tripslər həmin rəngə, eyni zamanda həmin o feromonun qoxusuna aldanaraq deməli, ora gəlirlər və beləliklə də tələyə düşmüş olurlar və beləliklə də belə deyim, biz zərər vericidən canımızı qurtarmış oluruq.
Və eyni zamanda qeyd edim ki, həm bu mən danışdıqlarım cəzbedicilərə təbii daxil idi. Cəzbedicilər belə deyim, atrakanlar adlandırılır. Eyni zamanda cəzbedicilərlə bərabər xüsusi deməli uzaqlaşdırıcı maddələr də mövcuddur ki, bunlara repellent adı verilir. Həmin bu uzaqlaşdırıcılar isə daha çox həm fiziki, həm kimyəvi məqsəd daşımaqla, yəni iki cürə müxtəlif formada olur. Belə ki, kimyəvi olanlar daha çox belə deyim, kimya sənayesi tərəfindən deməli həşəratların xoşuna gəlməyən, belə deyim, həssas olduğu, xoşuna gəlməyən qoxuları yaymaqla həmin ərazidən onları, yəni belə deyim, bizim deməli qorumağa çalışdığımız məhsuldan onu uzaqlaşdırmağa, ağacdan onu uzaqlaşdırmağa xidmət edir. Ancaq deməli fizikinin də adını qeyd etdim. Fiziki deməli repellentlər isə daha çox yarpaqda tüklülüyün olması, kələk ötürülüyünün, tikanın olması bu da eyni zamanda belə deyim zərər vericiləri uzaqlaşdıran digər bir repellentdir. Və eyni zamanda qeyd edim ki, biz deməli bu maddələrdən istifadə etməklə mən onu da qeyd edim ki, təkcə deməli feromonlardan, yəni satış belə deyim də obyektlərində satılan, baytarıq apteklərində satılan bu maddələri yəni təkcə biz alıb istifadə etməyə bilərik. Yəni sərbəst özümüzdə belə deyim xüsusi qida deməli tələləri hazırlamaqla həmin zərər vericilərdən belə deyim zərər vericilərin sayını azaltmış olarıq. Belə ki, mən onlardan bir neçəsini istəyirəm nəzərinizə çatdırım. Onlardan ən əhəmiyyətlilərdən birisi bəhməzlə, yəni bizim çoxumuzun tanıdığı, bəzilərimizin də doşab dediyi bəhməzdən istifadə edərək xüsusi deməli qida tələləri hazırlanır. Bunlar daha çox deməli alma ağacında zərər vericilik edən şüşə qanat kəpənəyinə qarşı istifadə olunur. Bildiyimiz kimi şüşə qanat kəpənəyi alma məhsuldarlığına kəskin dərəcədə təsir edib, onu aşağı salan zərər vericilərdən birisidir və şüşə qanat kəpənəyinin istər deməli yetkin fərdi olsun, daha doğrusu yetkin fərdinin çıxmaq şərti ilə sürfələri daha çox deməli zərər vurur və ona qarşı mən hazırlanan qida tələsini istərdim deyəm. Bu məqsədlə belə deyim 870 deməli milliqram su və eyni zamanda 170 deməli milliqram bəhməzdən istifadə etməklə və içərisinə belə deyim 2-3 qram miqdarında maya qataraq xüsusi deməli qida tələləri hazırlanır. Həmin o qida tələləri də ağaclardan belə deyim 1.5-2 metr hündürlüyündə xüsusi plastik qablarda asılır və həmin o plastik qablarda əgər belə deyim də xüsusi yəni butulkalar əgər götürmüşüksə, məsəl üçün plastik butulkalar, həmin o butulkaların yuxarı hissələrindən bir neçə deşik açmaqla deməli həmin o zərər vericilərin ora daxil olmasına şərait yaradırıq və yaxud da ki qapağını açıq da qoya bilərik. Bu yəni belə deyim də praktik cəhətdən necə rahatdırsa, kimə necə rahatdırsa o formada bundan istifadə edə bilər və beləliklə də onun sayının azalmasına deməli şüşə qanat kəpənəyinin sayında kəskin azalmaya səbəb olur. Çünki deməli zaman keçdikcə maya deməli həmin o bəhməzli suyu qıcqırdır və bununla ətrafa yayılan qoxuya qarşı həssas olan şüşə qanat kəpənəyi ora toplaşmasına səbəb olur və beləliklə də belə deyim biz kimyəvi maddə istifadə etmədən zərər vericidən qurtulmuş oluruq. Və eyni zamanda qeyd edim ki maralçı haqqında da sizə məlumat vermək istərdim. Maralçanın əslində bir çox deməli fermerlər, eyni zamanda kənddə yaşayan belə deyim insanlar onu xeyirli həşərat kimi bilirlər. Çünki maralça elədir ki, daima deməli çiçəklərin içərisində eşələnir. Sanki bəzi insanlar belə düşünürlər ki, onlar arılar kimi orada belə deyim tozlanma prosesinə həyata keçirdilər. Ancaq maralça daha doğrusu deməli bizim bildiyimiz kimi erkəkciklə və dişiciklə qidalanır. Yəni çiçəyin erkəkciyi və dişicik çoxalma orqanları ilə qidalanır və bunun nəticəsində də belə deyim cinsi orqanlardan məhrum olan deməli ağac, bitki məhsul vermir və beləliklə də məhsuldarlıq aşağı düşmüş olur və buna görə də maralçıya qarşı mən bayaq qeyd etdim, maralçanın özü də göy rəngə qarşı həssasdır. Belə deyim, göy rəngli rəyənlərdən məsəl üçün istifadə etməklə və eyni zamanda ora
satış, yəni satın alma feromon, ona deməli maralçanın həssas olduğu, deməli xüsusi feromon maddəsini də həmin onun deməli həmin o göyləyənin üzərinə xüsusi belə deyim də bir dəmir parçası ilə bərkitməklə həm rəngə qarşı həssaslığını artırır, həm feromona qarşı həssaslığını artırır maralçanın və beləliklə də həmin o qabın da içərisinə su doldururuq və eyni zamanda yenə də 1.5-2 metr hündürlüyündə asılır və belə deyim göy rəngə eyni zamanda həmin o feromona alınıb gələn deməli zərər verici suya batır və belə deyim çox əslində passiv hərəkət eləyən zərər verici olduğuna görə suda boğulması çox tez baş verir və eyni zamanda qeyd edim ki, bəzi insanlar deyə bilərlər ki, məsəl üçün onu tətbiq edərkən su birdən buxarlandı və yaxud da ki, su axdı. Yəni bunun qarşısını necə etmək olar? Xüsusi qıflardan, yəni böyük həcmli qıflardan da istifadə etməklə, eyni zamanda qıfın altına xüsusi belə deyim, ya torba, ya qab yerləşdirməklə, orada eyni zamanda feromon qoyulur həmin o qıfın içərisinə və yenə də zərər vericinin diqqət çəkmiş oluruq və altda yerləşdirdiyimiz qıfın altında yerləşdirdiyimiz həmin o suyun içərisinə zərər verici yenə ora düşür və boğularaq ölür. Yenə də deyirəm, buxarlanmanın qarşısını almaqdan ötürü isə müxtəlif belə deyim maye sabunlardan və yaxud da ki qab yuyan mayelər var. Onlardan 2-3 damcılatmaq olar həmin o deməli suyun üzərinə. Bu o da belə deyim örtük şəklində örtür. Həm belə deyim hava ilə suyun təmasının qarşısını almış olur və eyni zamanda ki buxarlanmanın qarşısını almış olur və beləliklə də deməli biz zərər vericinin sayını azaltmış oluruq. Və eyni zamanda qeyd edim ki, deməli zərər vericilərə qarşı bayaq bir qida deməli maddəsinin hazırlanmasına, qida tələsinin hazırlanmasından danışdım və bir başqası isə deməli şərabla hazırlanan, yəni 20-30 milli deməli şərab və eyni zamanda 180 milli su deməli istifadə etməklə eyni zamanda deməli həmin o deməli hazırladığımız məhlulu biz yenə də xüsusi qablara əlavə etməklə zərər vericinin diqqətini çəkmiş oluruq və beləliklə də belə deyim təbii yolla belə deyim zərər vericinin sayı azalmış olur. Və bir də qeyd etmək istəyirəm. Bilirik ki, hal-hazırda artıq payız deməli fəsli gəlir və bir çox meyvə məhsullarının, meyvənin yığılma vaxtıdır və qeyd edim ki, saxlanma ilə əlaqədar olaraq da bir çox problemlər yaranır. Həmin o saxlanma ilə bağlı olaraq yaranan problemlər əslində mən deyim saxlanılan yerin belə deyim təmizliyi birinci qorunmalıdır, təmin olunmalıdır. Yəni ki, saxlanma yerində mütləq ki məhsul qoyulmamışdan ora mütləq ki fumigasiya olunsa daha yaxşı olardı və eyni zamanda yarıqlardır, çatlaqlardır. Yəni belə deyim də çöldən digər orqanizmlərin daxil olmasının qarşısını almaqdan ötürü mütləqdir ki, deməli həmin o yarıqlar, çatlaqlar bərpa olunmalıdır və eyni zamanda fumigasiya həyata keçirilməlidir. Fumigasiya bir çoxumuzun bildiyi kimi deməli qaz şəklində maddələrdən istifadə, qaz tərkibli, yəni maddələrdən, kimyəvi maddələrdən istifadə etməklə deməli o otağın xüsusi belə deyim dərmanlanması prosesidir və bu zaman fumigasiya vasitəsi ilə dərmanladıqda həm belə deyim zərər verici həşəratlar istəyirsiz olsun, istərsə də belə deyim zərər verici xəstəlik törədən orqanizmlər olsun, biz bunların belə deyim qarşısını almış oluruq. Buna görə də mütləqdir ki, deməli məhsul ambara yığılmamışdan qabaq, yəni saxlanma yerinə yığılmamışdan qabaq mütləqdir ki, fumigasiya həyata keçirilsin. Yox, əgər belə deyim, buna imkan yoxdursa, şərait yoxdursa, xüsusi formalin maddəsindən də istifadə etməklə belə deyim, yəni içərini dərmanlamaq mümkündür və eyni zamanda qeyd edim ki, saxlanma zamanı daha çox həm meyvə bitkilərində, həm də belə deyim, tərəvəz bitkilərində daha çox problem yaradan kartof güvəsi haqqında da qısa bir məlumat vermək istəyirəm. Çünki bu fermerlərin çox üzləşdiyi bir problemdir. Çünki bundan sahədə üzləşirlər daha doğrusu. Ambarda o qədər hissiləmirlər. Hiss olunsa da bir müddətdən sonra hiss olunur əslində onun zərər vericiliyi. Bir müddətdən sonra isə
Artıq deməli o ki kartof sahiyə əkilir və bu zaman həmin zərər verici inkişaf etməyə başlayır və qeyd edim ki buna görə də mütləqdir ki biz bir çox əslində məhsul yığılarkən səhvliklərə yol veririk. Çünki yığılan məhsulun sahədə bir müddət gözləyirik. Bir müddət sahədə gözləyirik və ona görə də bir çox zərər vericiləri ora cəlb etmiş oluruq və eyni zamanda kartof küvəsi də həmin deməli kartofun gözlüklərində deməli yaşayır, qidalanır, eyni zamanda orada qorunur və ambara daşınır, ambardan sonra isə təkrar deməli tarlaya daşınır. Və qeyd etmək istəyirəm ki, meyvə bitkilərində də eyni zamanda bir çox bitkilərin üzərində, yəni meyvənin özünün üzərində deməli qışlayan orqanizmlər var və onların da belə deyim, mübarizə tədbiri olaraq mütləqdir ki, məhsul sahədən yığılmamışdan qabaq incələnsin. Əgər hər hansı bir zərər vericiyə rast gəlinirsə, mütləqdir ki, həmin deməli zərər verici ya yoluxmuş belə deyim meyvələr uzaqlaşdırsın. Çünki indi ən çox bizim rastlaşdığımız meyvə yeyənlərdir ki, həmin o meyvə yeyənlər də deməli elə məhsul ağacda olarkən ona zərər vurur və olsun ki də belə deyim zədələnmiş meyvələr ambara daşınır və ambarda belə deyim onların çürüməsinə təbii bu belə deyim qoxunun əmələ gəlməsi də digər deməli məhsula da təsir göstərir və eyni zamanda bütünlüklə məhsulun məhv olmasına səbəb ola bilir. Ona görə də mütləqdir ki, bunlara diqqət olunsun və eyni zamanda qeyd edim ki, deməli üzümdə də ən çox zərər vericilik eləyən, üzüm haqqında da geniş danışmadıq. Üzümdə də zərər vericilik eləyən deməli yarpaq bükənlər, yəni lobeziya batranı, üzüm salxımı yarpaq bükəni, onun da əslində zərər vericilik üzüm bitkisi üzərində genişdir və ona qarşı da eyni zamanda bayaq qeyd etdiyim biotexniki mübarizə tədbirlərindən, yəni xüsusi cəzbedici feromon tələlərdən istifadə etməklə həmin zərər vericinin belə deyim sayını azalda bilərik. Və qeyd edim ki, deməli, yəqin ki, mən belə qeyd edim, feromonları bir çoxumuz əslində bu sahədə çalışan insanlar görürlər, ancaq ola bilər ki, fermerlər feromonları belə deyim, məlumatlarımı olmasın o haqda və yaxud da ki, feromonlarla çox işləməsinlər, məlumatda olmasınlar və onlara belə deyim, feromonun əslində qeyri-adi bir özəlliyi və yaxud da ki, qeyri-adi bir quruluşu yoxdur. Sadəcə olaraq hal-hazırda kənd təsərrüfatında daha çox delta tipli deməli feromonlardan istifadə olunur ki, belə deyim, lobeziya batranının da bildiyimiz kimi 3 nəsil verir və üzümün çox qorxulu zərər vericidir. Çünki bu həm yarpaqlama vaxtında, həm belə deyim, giləmələ gətirmə vaxtında zərər vericilik etdiyinə görə, eyni zamanda hazır belə deyim, yetişmiş məhsulda zərər vericilik etdiyinə görə mütləqdir ki, feromon tələlər vasitəsilə onun deməli çıxma vaxtı deməli təyin olunur və eyni zamanda çıxma vaxtı təyin olunduqdan sonra isə ona qarşı belə deyim, daha yaxşı olardı ki, bioloji mübarizə tədbiri yox. Əgər zərər verici belə deyim, intensivdirsə, sayı çoxdursa, bu zaman daha çox kimyəvi mübarizə tədbirindən belə deyim, istifadə etməklə sayını azaltmaq olar. Və söhbətimi yekunlaşdırmaq istəyirəm. Əlavə nə suallarınız əgər olarsa, şərhlər bölməsində cavablandırmağa hazıram.